Bu gün Milli Məclisin növbəti plenar iclası olacaq. İclasda parlamentarlar gələn ilin büdcə zərfinə daxil olan qanun layihələrini müzakirə edəcəklər. 2022-ci ilin dövlət büdcəsinin xərcləri 29 milyard 879 milyon manat məbləğində təklif olunur ki, bu da ölkəmizin müstəqilliyi tarixində ən böyük büdcədir. Gələn ilin dövlət büdcəsi əhalinin rifah halının yaxşılaşdırılması, işğaldan azad edilmiş ərazilərdə böyük qaydış və bərpa layihələrinin həyata keçirilməsi üçün şərait yaradacaq. Az saymanlıqta ailələrə ünvanlı sosial yardım məqsədi ilə 208 milyon manat vəsait nəzərdə tutulur. Büdcədə nəzərdə tutulan səhiyyə xərcləri müstəqil illərimizin Əmbu səhiyyə xərclərində icbari tibbi sığorta ilə əlaqədar xidmətlər zərfindəki xidmətlərin sayının 5000-ə çatdırılması təklif olunur. Gələn ilin büdcəsi böyük sosial paket keçirmək üçün yaxşı imkanlar yaradır.